Dünya konsertleri turnesi beynəlxalq layihəsi çərçivəsində Rus bəstəkarı Sergey Rahmaninovun anadan olmasının 150 illiyinə həsr olunan silsilə konsertlər təşkil edilir. Layihənin Bakıda gerçəkləşdirilməsinin dəstəkçilərindən biri də diasporla iş üzrə dövlət komitəsi olub. Bir il ərzində Bakının Stanislav Yudenichin beynəlxalq layihəsinə daxil edilməsi və onunla bu layihə çərçivəsində əməkdaşlıq edilməsi məqsədi ilə müzakirələr aparılıb. Mövzunun davamı sujetimizdə. Tanınmış Amerika Birleşmiş Ştatları musiqiçisi Stanislav Yudenichin bədii rəhbərliyi ilə Dünya Konsertləri Turnesi beynəlxalq layihəsi ilk dəfə Bakıda təqdim olundu. Azərbaycan Dövlət Akademik Filarmoniyası beynəlxalq layihə çərçivəsində dahi Rus bəstəkarı Sergey Rahmaninovun anadan olmasının 150 illiyinə həsr olunmuş konsertlər silsiləsinə ev sahibliyi etdi. Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin müşahidi ilə solistlər İlyas Mukler, Çiçi, Yangrey Tsay və Əli Məmmədov öz ifalarını dinləyicilərə təqdim etdilər. Görkəmli bəstəkar Sergey Rahmaninovun yaradıcılığına həsr olunan 3 konsert proqramı hazırlamışıq. Layihə çərçivəsində Rahmaninovun əsərləri ilə yanaşı Prokofyevin, Brahmsın və Mozartın əsərləri də səslənəcək. İsrail, Çin, Rusiya, Amerika kimi ölkələrlə eyni layihədə iştirak etmək bizim musiqi mədəniyyəti üçün sevindirici haldır. Musiqili gecədə orkestra dirijor Mustafa Mehmandarov rəhbərlik etdi. Məşhur əsərlərin səsləndiyi zəngin proqram orkestr və solistlərin çıxışı ilə musiqi sevərlərin zövqünü oxşadı. Bu səhnədə mən dahi bəstəkar Sergey Rahmaninovun fortepiano əsərlərini ifa edəcəm. Təbii ki, bu mənim üçün böyük zövqdür. Zalda çox böyük insan kütləsinin olması məni çox sevindirir. Layihə çərçivəsində 12 və 14 oktyabr tarixlərində baş tutacaq konsertdə isə solistləri əməkdar artist Fuad İbrahimov müşahidə edəcək. 12 oktyabrda solistlər Anastasiya Varotnaya, Sergey Belyavski və İskəndər Məmmədəliyev çıxış edəcək. 14 oktyabrda isə xalq artisti Murad Adıgözəlzadə, Stanislav Yudeniç, David Xrikuli öz ifaları ilə musiqi sevərlərin qarşısına çıxacaq. İsmailova, Allahverdi Məmmədov, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.